sohbetimizi devam ettirerek. Olar mı? Geçen defa da görüşmüştük. Biz görüştük. İki yıl yarım bundan evvel. İran'da da görüşmüştük. Ben de bildiririm ki, onu önderimiz Heydər Əliyev de bize çok güzel bilmek verir. Benim bu ansamblıma xalq aşığı adını verir. Əziz prezidentimiz, əziz mənim qardaşım oğlu, əziz bizim ölkənin, müstəqil devletin rəhbəri xilaskarı. Sizin gəlişiniz həmişə uğurlu olun. Bana prezident təqayyidi verdiniz özünüz. Mənim bax bu aşığıma Əməkdar adı verdiniz, aşıqların qurultayından sonra. Sonra, bax bu məktəbin tikilməsi bizim üçün çox faydalı, əhəmiyyətlidir. Bu bizim nəinki, bütün Azərbaycan aşıqlarının hamısına deməli bu göz aydınlığı verirəm mən. Onlara da qismət olsun, Respublikamızda da olacaq, sizin hər gəlişiniz uğurlu olun. Ancaq indi bir məsələ var ki, istəyirəm. Şəkil çək. Aşıqlarını xatırlaşaq. Şəkil çək, girəlik.